Azərbaycanın 4-cü robot olimpiadasının qaliblərini mükafatlandırma mərasimi baş tutub. Olimpiada Azərbaycan Respublikasının Gənclər və İdman, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin dəstəyi, Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyası və Gənclərin Təhsil, Təlim, Peşə və İnkişaf Mərkəzi İctimai Birliyinin birgə təşkilatçılığı ilə həyata keçirilib. Yarışlar 4 kateqoriya üzrə təşkil olunub. 3 gün davam edən yarışmaya paytaxt və eləcə də regionlardan orta və ali təhsil müəssisələrinə 92 komanda katılıb. Bugün 21-ci əsrdə yüksək texnologiyalar inkişaf edən bir dövrdür. Və bugün bizim gənclərimiz tərəfindən bu yarışlar vasitəsilə, digər layihələr vasitəsilə əlbəttə ki robotexnikaya, texnologiyaların müxtəlif sahələrinə daha yaxından qovuşması, ünsiyyətdə olmağı böyük bir məna daşıyır. Avtonom qiymətləndirmə sistemi üzrə ilk beşlikdə qərarlaşan komandalar beynəlxalq hakimlərin verilmiş qaydalar çərçivəsində rəyindən sonra qaliblərin adları müəyyənləşib. Kateqoriya üzrə qalib gələnlər ölkəmizin noyabrın 18-21 tarixlərində Kanadada keçiriləcək Dünya Robot Olimpiadasında təmsil edəcəklər. Mən sizə arzu edirəm ki, bu gələcəkdə Kanadada keçirilən olimpiada layiqli yer tutasınız və gələcəyin ən dəyərli, ən qiymətli dünya əmək bazarında rəqabət qabiliyyətli kadrlar olasınız. Bir daha sizi təbrik edirəm. Olimpiadanın qaliblərinə diplom və hədiyələr təqdim edilib. Qeyd edək ki, dünyanın ən böyük robototexnika yarışması olan Dünya Robot Olimpiadası 2004-cü ildən etibarən keçirilir. Azərbaycan isə 2017-ci ildən Dünya Robot Olimpiadasının həqiqi üzvlüyünə qəbul edilib.